Mesela müdür deyir ki, qatı qaradır, elə mi? Siz deyirsiniz ki, hörmətli müdür, səhv elədiniz, ağdır, qatı qara ola bilməz. Deyir, necə yəni, mənim 50-60 yaşım var, mən bilmirəm ki, qatı ağdır. Siz deyirlər, qaradır, deyirlər, qaradır da. Və bu adamlar da deyirlər, qaradır. Yeri gəlmişən sizə bir neçə... Yəni demək istəyirsiniz ki, həddən çox özünü ağlı göstərmək yaxşı əlamət deyil, hə, Xeyrəci müəllim? Bilirsiniz, əlbəttə, çox ağıllı göstərmək ümumiyyətlə lazım deyil. İnsan ağıllıdırsa deməli ağıllıdır. Onu göstərməyə ehtiyac yoxdur, gördünür özünüzdə. İkinci bir məsələ, sizə bir əhvalat danışım sizə. Mən bir neçə dəfə bunu danışmışam, qoy, biraz da maraqlı olsun, bir də danışım. Deyir ki, təkrar birliyin anası da axı. Bir kasıb adam varmış, biraz pulu varmış, həccə gedirmiş. Deyir ki, mən pulumu hara qoyum, fikirləşir. Deyir, kim ola bilər də, itibarlı bir adam. Ən yaxşısı axunddur. Gedim axundun yanına. Mən pulu verim, qoy saxlasın. Gəlir Axundun yanına, deyir, Axund ağa, bu pulu götür. Axund deyir ki, yox, mən səndən pulu belə götürə bilmərəm. Qoy bütün bu mömin müsəlmanların hamısını yığın, onların gözün qabağında pulu ver mənə, ürəyin sakit çıx get də. Deyir, yaxşı, cəmaatı yığır 1-200 nəfər mömin müsəlman, deyir, cəmaat, gördünüz bu kişidən mən bu pulu aldım, Axund deyir. Hamı deyir, gördü Axund ağa, deyir, dağılışın gedin. Dağılışıb gedirlər, kişi gedir, gedəndə deyir ki, əgər sağ salamat gəlməsəm, bir kasıb kusura verərsən də pulumu. Nəyəsə, kişi bir aydan sonra qayıdır, deyir, Axund ağa, pulumu ver. Axund deyir ki, sən mənə pul vermişsən. Deyir, ne, gəl, bu 200 adamı yığdım başımıza, bu qədər mömin müsəlmanın yanında. Qəzetə bükülü şəkildə pulu sənə verdim. Deyir, çağır o adamları təzdən soruşaq. Həmin adamlar bir də yığır Axund, deyir, cəmat, mən deyirəm, bu kişidən pul almamışam. Bu kişi deyir, vermişəm. Siz görmüsünüz? Hamı deyir, yox, Axund ağa, görməmişik. Deyir, yaxşı, dağılışın gedim. Gedəndən sonra çıxardır pulu bükülü şəkildə qaytarır kişinin özünə. Kişi deyir ki, Axund ağa, bu nə o qədər çıxardırsan? Bu cəmaatı başımıza təzdən nə yığdın? Elə gələn kimi pulumuzu qaytarıb verərdin də, pulumu qaytarıb verərdin də. Bu da belə deyir, bilirsiniz, bax, mən deyirəm ki, bax gör biz kimlə nə işləyirik. Oy, hardan ara. Təsəvvür, bax gör biz kimlə nə işləyirik. Bizim ətrafımızda görün kimlər var. Bax, məsələn, mən istəyirəm ki... Güldürmə ilə yanaşı, doğrudan da həm də düşündürən... Yox, anlıqla düşündürən olmalıdır. Bilirsiniz, gülmək indi gülmək də olar, ağlamaq da olar. Amma xeyrədim mənim, bütövlükdə də amma həqiqətən şamil etmək olmaz. Yəni, müəyyən bir qismən bu söylədiklərdir şamildir. Biz musiqi ilə, canlı musiqi ilə təmasdayıq. Musiqiləri rahat dinləyə bilirsiniz bugün, xeyrədim əli. Musiqi mənim həyatımdır ümumiyyətlə. Siz bilirsiniz, mən bir dəfə tar da çaldırırlar bu televiziyada. Mən tar çalmağı öyrənmişəm, amma profesional da öyrəm. Profesional da öyrəm, bilirsiniz. Amma musiqi mənim həyatımdır. Aynə gözəl. Bəlkə bir musiqi dinləyək, yenə davam edək. Sizin biz bizə bənzərik, bu kitabına mütləq danışacaq. Amma bir musiqi nömrəsindən sonra buyurun, Şahik bəy. Sevgi
aşık olmuşam gözəlim, düşündür sənə meylim. Sevgili yarım gözlərin, alın tanımı meylim. Aşık olmuşam gözəlim, düşündür sənə meylim. Ah bu fəxtə xalim, görüb heyranın ona. Ah bu fəxtə xalim, görüb heyranın ona. Çox sağ olun, təşəkkür edirik. Doğrudan bizim çox gözəl, maraqlı mahnı mətnlərimiz var. Əvvəllər bir başqa cür elə bir yazılırdı, deyilirdi, dildən ağza köçürülürdü. Amma indi biraz başqa cür olub. Hər halda buna da bir tənqidi yanaşacağıq dəyərli həbs söhbətimizin sayəsində. Əsas tamaşaçılarımız bizə yeni qoşulan dəyərli könül dünyamızın tamaşaçıları. Bir daha xoş gördüsün hər biriniz. Vaxtınız xeyirli, gününüz aydın olsun. Hal-hazırda həm söhbətimiz yazıcı publisist satirik Xeyrəddin Qocadır. Yazıçının missiyası ilk növbədə nədən ibarətdir? Cəmiyyətdə görmək istəmədiyi qüsurlar var. Onları yazı vasitəsilə, kitab vasitəsilə öz oxucusuna çatdırır. Professor Nizami Cəfərov, sizin haqqınızda çox gözəl fikirləri var. Ümumiyyətlə, bir çox alimlərin, bir çox dəyərli ziyalarımızın. O cümlədən Nizami Cəfərov yazır ki, ictimai bəlalar hər şeydən öncə şəxsiyyəti öldürür. Bu mənada hansı xarakteri məhv edir? Sizin yazıcı olaraq düşüncəniz buna nə deyir, Xeyrəddin müəllim? Bilirsiniz, əgər bir xarakter olsaydı, deyərdim, filan xarakteri məhv edir. İnsanın ümumiyyətlə bütün xarakterini məhv edir. İctimai bəlalar da gedir. İctimai bəlalar insanın bütün xarakterini demək olar məhv edir. Sadəcə onun quru cəsədi qalır demək olar. İnsanın bütün mənalarda pozulur insanın, əhval ruhiyyəsi, bütün mənəviyyatı pozulur. Çünki ictimai bəlalar həmişə insanlara təsir edib. Ta qədimdən bu zamana bilirsiniz ki, ayrı-ayrı dövrlər olur, reformasiyalar olur, filan olur və bunlar hər vaxt görmüşsün, deyirlər filan kəsin dövrü və yaxud deyirlər filan dövr. Niyə bu dövrlə danışırlar? Axı insan insandır, insan dövrlərə bölünə bilməz, amma bölünür. Doğrudur. Yəni dövrlər ona o qədər təsir edir ki, insan o dövrdə başqa bir insan olur. Yəni belə ki, o dövr insan üçün o qədər ideal bir halda qalır ki... İdeal yəni, olanda da onun... ideal olur insan, əlbəttə. Fikirdə qüvvət olaraq Xeyrəddin müəllim, bugün milli düşüncəyə qayıtmaq, klassik düşüncəyə qapı açmaq niyə çoxları üçün sualı belə qoyum, çağdaş həyat tərzi ilə vidalaşmaq deməkdir, niyə sizə görə? Necə, klassik... Klassik düşüncəyə qapı açmaq, milli düşüncəyə qayıtmaq, çağdaş həyat, bəlkə zahir pərəstlik biraz insanları... Milli düşüncənin öz yeri var, klassik düşüncənin öz yeri var, amma sizə deyim ki, milli düşüncənin nədən ibarət olduğunu mən açıqlaya bilməzlər axı. Məsələn, o günü mən Əlbaba Məmmədova qulaq asıram da, xalq artisti.
Deyir, xan şüsusu ilə oturub, biz musiqiyə qulaq asırıq. Mən o oxuyan adamın adını indi çəkmirəm, mən onu tanıyırdım. Deyir, səhnəyə çıxan kimi bir əldə mikrofon, bir əldə boşda xı. Mikrofonu vurur o bir səhnə. Deyir, o mənə sual verdi ki, xan, şüsusu ilə xanım mənə sual verdi ki, Əlişka deyirdi ona, Əlişka, o niyə elə eləyir? Deyir, mən dedim ki, bəs cəmata məcbur edir ki, əl çalsınlar. Deyir, bu çox pis şeydir. Çox eybəcər görünür bu. Sən yaxşı oxu, sənə əl çalacaqlar. Sən sənəti göstər, sən yazı göstər, sən mənəviyyatı göstər insanlara, şəxsiyyəti göstər, insanlar səni bəyənəcərlər. Sən zorla gözə girməklə səni bəyənməzlər, o mümkün olan şey deyil. Bilirsiniz, indi bizim müğənnilərimiz nə gündədirlər çoxsu? Mən əlbəttə bizim klasik müğənnilərdən, böyük sənəkarlardan danışmıram. Səhnəyə çıxan kimi əllərini bu boyda açırlar. Biz bax belə, özə belə eləyirlər. Görmüşsünüz də yəqinəmimiz. Belə eləyirlər. Bu nə bir yavuşçılıqdır? Siz dediniz, tənqid edir ki, də mən uzağa saxlamadım, elə buradan başlayaq. Belə, bax, indi baxıb cavan oğlanlardır, elə deyilmi? Biz bundan qabaq var idi, məsələn, bir Tarşana Hacı Məmmədovu tanıyardıq. Qarman çalan deyəndə deyirdik, Avtandiri Sırafilov. Kamança çalan deyəndə Habil Əliyevdən başqa heç bir deməzdik. Amma hər biri gözəl çalır, hər biri gözəl oxuyur. Belə sənətçilər də var, belə tərbiyəli insanlar da var. Çünki dedim, muğam məktəbinin müəllimidir. Muğam məktəbinin müəllimində şəxsiyyət olmalıdır, bilik olmalıdır, savad olmalıdır. Çünki muğam insanı insanlıq öyrədir. Bir gün mən Bəkir Nəbiyevdən soruşdum ki, Bəkir müəllim, bu nə deməkdir? Niyə heç də düzəlmir? Deyir ki, əksinə, o eybəcərliklər getdikcə təkmilləşir. Bu var, bəli. Bu var. Mən ümumiyyətlə, bu arada Şahin bəy deyim, həm də müəllim deyim, sizin gün ərzində auditoriya daxil olursunuz, tələbələrlə ünsiyyətdə olursunuz, muğamın sirlərin, tədris edirsiniz. Görmək istədikləriniz, yoxsa görmək istəmədikləriniz daha çoxdur? Öz tələbələrim arasında yox. Yox, elə deməzdim Səhra xanım. Var, istedadlı tələbələr var. Yaxşı oxuyan səsdir. Öyrənmək həvəsi ümumiyyətlə istəyən bugün nə səviyyədədir sizcə? Yaxşıdır, deyərdim ki, çox yüksəkdir. Yəni, haradasa bir 5 il, 6 il, 7 il bundan qabağa baxan yerdə indi yaxşıdır. Çünki, məsələn, bu məktəblər indi tədris ili təzə başlayıb, sentyabr ayı təzə açılıb. Məsələn, bizdə məktəbdə Xan Şüşünski Qadran Muğam məktəbində çoxdur, tələbələrin axını çoxdur. Hətta gəlirlər o səs şöbəsinə, deyim ki, yer də çatmır. Məsələn, dolu olur, yer dolu olur. Uşaq qalır kənarda, məcbur olur ki, gələn sənətlərini gətirə bilər. Yəni, çoxdur. Sizin dediyiniz kimi, muğama, yəni oxumağa... Bəzən bir sənət belə deyil, bəzən sənətin şöhrəti ilkin başlanğıcda elə insanı vurur ki, bir balaca elə bir öyrənmək istəyə arxa plana keçir. Bu da təbii ki, hamıya şabil etmək mümkün deyil. Bu da var. Keçmişlə bugün arasında bəzi bağlar itib deyirlər. Elə sizin fikirinizə qüvvət olaraq, Xeyrəddin müəllim, bəlkə əgər ədəbi baxışdan baxsaq bu fikrə, sizcə Sovet ədəbiyyatının ideologiyası bir balaca buna zəmin yaratmadı ki? Birisi ola bilər. Mən həmişə demişəm, o Sovet ideologiyası mənə həmişə qıcıqlandırır. Bu olub. Amma Sovet ədəbiyyatı daha güclidir, nəinki indiki ədəbiyyat. Mən də ədəbiyyat görürəm. Ədəbiyyat, bilirsiniz, ədəbiyyat gərək demək olmaz, tamamilə yoxdur. Xeyrədim, mənim hər şey qara ilə yoxdur. Həlbəttə, olmaz. Mən onu deyirəm ki, tamamilə demək olmaz, amma ədəbiyyat, bilirsiniz, xalqın dərdini ifadə eləməlidir. Ədəbiyyat xalqın ürəyindən xəbər verməlidir. Yoxsa cavanlıqda yazışı bir sevgi məcərası olub, götür onu povest eləyir, yazır. Bu oldu ədəbiyyat. Başına bir iş gəlib, götürür, yazır, povest, nə bilim, hekayə eləyir. Xeyrəddin müəllim, bağışlayın, o ədəbi senzoradan keçməli idi, vaxt ilə var idi bu. Bəli, var idi, senzora var idi. Mən demirəm, senzora olsun, amma ümumiyyətlə... Niyə senzoran olmağı pis deyildi ki, Xeyrəddin müəllim? Yəqin ki, orada senzora olan başqa məqsədlər var. Sovet ideologiyası qoruyurdular, ona görə senzora var idi əsasən. Yoxsa nə yazırdın, yazırdılar. Yoxsa sətralı sözlərini hörmətli yazışlarımız deyirdilər. Söhbə nədən gedir? Bilirsiniz, yazının başı siz də kitab oxuyursunuz. Burada insanlar da kitab oxuyurlar. Alıb ələ oxuyan kimi bir abzası oxursan, atırsan qırağa. Niyə? Çünki dilin dolaşır.